Salam dəyərli izləyicilərim. Sarayda Qurd dərəsi deyilən yerdə. Ümumi 25 sot torpağın içində yerləşən bir həyətdə iki ev. Əzizlərim, bir dənə bu evdir. Bir dənə də bax həyətdə bax belə bir ev. Əziz izləyicilərim, ümumi otağın kvadratı 120 kvadrat metrdir, 25 sot, sənəti də kupça, qiyməti də çox gözəl qiymətdə, əzizlərim, valla bu boyda torpağın qiymətindən əla qiymətdir. 25 sot torpaq qiyməti 28 min manatdır. Yəni, mən özümə dedim, balam, tələsiysən satmağa, biraz ucuz qoy, qoy satılsın. Əziz izləyicilərim, sizə mülkiyyəsinin nömrəsini deyirəm, qeyd eləyin. 055-656-2578. Əzizlərim, özünüz də görürsünüz ki, mən şəffaf, açıq şəkildə işləyən vasitəçiyəm. Yerin üstündə pul qoymuram, yerin üstündə pul mıxlamıram ki, qorxam yiyəsin. Bəzi maqlilər var ki, görsən ev yiyəsini hərər ki, qoymur nömrə götürməyə. Burada nə var olsa, mənə də kim zəng etsə, elə bir ev yiyəsə calayacağım, deyilə. Olsa da irək olsun, ağlatmaq istəyən bir yədə alır, bir yədə evin yeri su görür, laf qonşuların mağını ömrəsin. Yəni Allah elə onları bizdən uzaq eləsin. Bir də qeyd edirəm, 055-656-2578. Evi əslə əlaqə saxlayarsınız. Kim alsa Allah xeyrini versin. Çox gözəl qiymətdə əzlərim.